Ateş, ateş. Salam kardeş, salam. E salam da ateş, ateş. Kardeş, bir xahiş edin de senden. Buyur. Maşını koymuşam bura, uşaya. Kaşlıqım kalıb içinde, pulum yoktu. 3 aslanıq deyəcəm de. Ben pul saparasam. Bir dakika deyem, bir dakika deyem. Na bu variantlar keçmir ha. Mən dində belə adamlar, sənin kimi adamlar çox görürəm. Başa düşdün. Pulu çıxart ver. Mənim sənin dedemin, dedem borcu yoktu. Başa düşdün. Başa düşmədim, ha? Bu nə danışıqdır? Hələ belə danışıram. Deyirəm ki, dədənin dədəmə borcu yoxdur. Mənim dədəm o vaxtı bankrot olmuşdu, hamıya borcu var. Mən soruşuram ki, sənin dədəyə borcu var? Hə, yox, var qardaş, bilin. Yox, yox. Aç qabı, sonra. Yəni, hə, qardaş, hə. Tanımadın məni? Hə, deyirəm tanımadın, nəhərdən tanıyıram. Hörmət elə, Rafaelam da, dünya çıxdım. Rafael, coşun Rafael. Hə, nə coşdun Rafael, hə? Nömrə bir karatenin dünyada bir nömrə, qara birliyəm. Brilliant Dadaşova? Məsələn, sən karates Rafael ağayı. Hə, deyirəm tanımadın. Tanıdın deyəsən. Ay idmançıyam, hə. Ay yadıma düşdü o dünya çempionu kız var, Marina Stadin. O sən da səndə. Ay nə qız, nə qız, Rafael ağayı. Tanımadın. Yox, yox, tanımadım. Ay nədir, sizdə televizor zadı yoxdur, baxmırsan televizora? Sən televizorda çıxırsan. Hə, görmüsən məni orada. Ay yadıma düşdü, sən o televizorda üzüyü 40-a qədər görsən. Ay yaxşı yadıma düşdü, hə. Səni görmək istəyirdim elə. Nədir, hə, özünü göstərsən. Çıxıb efirdə üzüyü 40-ırsan, fortlanırsan. Sənin evin yoxdur, hamamınız yoxdur, üzüyü çıxmağa. Özdə, hansı kanalı açıram, yarım saatdan bir belə fortlanırsan, eləyirsən. Aktyorsan da sən tanıdın. Ənə aktyor, hə, deyirəm Rafael ağayım, hə, dünya çempion. Hə, dünya çempion, keç, keç. Aparsan, aparsan məni, nə olur. Keç, otur, keç arxada, artıq. Ənə, küşkürürsən, hə, üstün. Əli, əli neydi, oy, hə. Uy, çöçü, oturun getdik, çöçü gəl. Sən kimsən? Mən hər kiməm, mən Rafa. Sən kimsən? Mən üstünə sən kimsən? Üstəli sən keç otur. Arvadların yanında sidenkada. Gəl, gəl, gəl. Saç qurda gəl. Qurban olum, çöşür. Bu uşaqlı malışdır, fikir vermə. Bu mənim yanımda işdir, qəpizad yığır qapıda. Qurban olum, bu kasıb adam kimi. Malışdır, qəsib gətir, kuruşunu yıxsın. Mən gəlib mənim üstümə burada belə çəm çıxır. Sən canı uşaqdır. Gəl başına, tez elə. Buyurun zat deyirəm, mən Rafa ilə, mənim nömrə bir karate. Səndən adam kimi soruşuram ki, sən kimsən, kimsən sən? Rəfəl ağayıb döyüşən sən fırlıyam. Oğul da, qoy. Çoşum. Nətər oldu, bu səni tanıyır, mən səni tanımıram. 5 saatdir deyirəm Rafaelə mən, tanımıram. Tanımıram da, o udarlardan bir içindən mağabır bəlkə tanıdım. Vur görüm. Nətərsən, nağarsan.